Bir neçə il bundan əvvəl maliyyə sahəsində biliklərimi artırmaq məqsədi ilə təlim axtarışına başladım. Və sosial şəbəkələrdə axtarışımın və eyni zamanda da ətrafındakı professionalların məsləhətinin nəticəsi olaraq Head Start təlim mərkəzini seçdim. F2, F3, F5 təlimlərini müvəffəqiyyətlə bitirdikdən sonra profilimi bir qədər fərqli istiqamətdə dəyişməyə qərar aldım və ölkənin öndə gedən audi şirkətlərindən biri olan BKT-li Azərbaycan audi şirkətinə işə müraciət etdim və qəbul oldum. Sözsüz ki, bu ACCA beynəlxalq sertifikatlarının rolu da az olmadı işə qəbul olmağımdan. Daha sonra isə digər fundamental level imtihanlarını verməyə başladım və sonuncunu, yəni F9-u bu 2017 dekabr sessiyasında bitirdim. Nailiyyətimin nəticəsində təbii ki, Head Start International-ın da rolu az deyil. Buradakı peşəkarların, professional təlimçilərin əmək sayəsində bütün bu nailiyyətləri əldə etdim. Bu səbəbdən də hər kəsə Head Start International təlim mərkəzini tövsiyə edirəm.